Qoç, maddi sarıdan körlük çəkəcəyiniz gözlənir. Bu durum ürəyinizi çıxa bilər, amma özünüzə inamı itirməyin. Problemləri həll etmək öz əlinizdədir. Buğa, eyni anda bir çox işlə məşğul olduğunuz üçün sevdiyiniz adama laqeyd yanaşmamağa çalışın. Üzərinizdəki iş stresi səbəbindən qarşınızdakı insanı incitməyin. Yoldaşlarınız ətrafınızda toplanacaq. Əkizlər, artıq kariyer ilə bağlı addımlarınız sürətlənir. Özünüzə güvən artacaq. Bugün hər zamankindən daha məntiqli olmanız lazımdır. Çünki günün irəliyən saatlarında alacağınız bir xəbər sizin üçün çox əhəmiyyətli olacaq. Xərçəng, bugün daha çox təhsil sferasında yeniliklər edəcəksiniz. Səfərlərlə bağlı planlara yenidən nəzər salın. İstəkləriniz alınmaya bilər, ancaq bu sizi ruhdan salmasın. Şir, sizin üçün uğurlu gün olacaq. Uğur isə sizdən qaynaqlanır. Özünüzə inanırsınız və ətrafınızdakı insanlar da sizə inanır və sizi sevir. Gələcəyinizlə bağlı qərarlar vermək üçün ideal gün olacaq. Qız, yeni gözəl təkliflərin gələcəyi istisna deyil. Bu zaman daha dəqiq qiymətləndirmə şansınız olacaq. Dostlarınıza güvənin, onların sayəsində gününüz daha möhtəşəm keçəcək. Tərəzi, əhatənizdəki insanların sizdən asanlıqla istifadə etmələrinə şərait yaratmışsınız. Bu günlərdə sağlamlıq problemləri də ön plana çıxacaq. Sevinici bir xəbər də ola bilər. Maddi baxımdan uğurlu gündür. Əqrəb, bir çox xüsusiyyətinizlə bənzədiyiniz biri ilə tanış olacaqsınız. Bu adam sizi coşduracaq və onunla yaxşı yoldaşlıq etməyi düşünəcəksiniz. Maddi cəhətdən bir az qənaətçil olmağınız məsləhətdir. Ox atan, fikirləriniz və zövqləriniz dəyişir. Bu, xərclərinizdə artma səbəb ola bilər. Bəzi səhvləri yaşamağınız dostlarınızı itirməklə nəticələnəcək. Çalışın, diqqətli olun. Oğlaq, sevdiklərinizdən ayrılmaq xoşunuza gəlməsə də tətilə ehtiyacınız var. Sizə etibarsız rəftar edilməsini qəbul edə bilmirsiniz. Bu mövzuda yaşadığınız əsəb, stres səhhətinizi korlaya bilər. Dolça, birlikdə olduğunuz adam sizi çox sevməsinə baxmayaraq, sizə qarşı istədiyiniz kimi davranmır. Ancaq bunlar aşıla biləcək məsələlərdir. Güvənməyə davam edin. Bugün gözəl hadisələr sizi gözləyir. Balıqlar, bir az sıxıntınız olacaq. Yenə də bir yaxınınızdan dəstək istəyib istəməməkdə qərarsız olacaqsınız. Ala biləcəyiniz bir yardım həyatınızı müvəqqəti də olsa rahatlaşdıracaq.